Salyan şəhər sakini 1994-cü il təvəllüdlü Fərəcov Seyfəddin xan oğlan oğlu şübhəli şəxs qismində saxlanılıb. Onun üzərinə şəxsi axtarış keçirilərkən əynindəki gödəkçəsinin cibində 7 ədəd telefon bükümdə təmiz çəkisi 19,577 qram narkotik vasitə olan tiryək aşkar edilib. Həmçinin xan oğlan Fərəcovun idarə etdiyi avtomobilə baxış keçirilən zaman oradan da 1 ədəd telefon bükümdə narkotik vasitə olan tiryək və onun istifadəsi üçün nəzərdə tutulan 1 ədəd elektron tərəzi aşkar olunaraq götürülüb. Seyfəddin Fərəcov öz ifadəsində narkotik vasitənin tapdığını bildirib. Faktla bağlı Salyan rayon polis şöbəsində cinayət işi başlanılıb, araşdırma aparılır.